Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Bugün Xırdalanda belə bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm sizə. Daxili olaraq evin həyətindən belə bir həyəti var. 3 otaqlıdır, tam təmirli, geniş həyəti var. Həyətində gördüğünüz kimi ağaclar da var. Münasib evdir, yəni qiymət demirəm evin özüdə. Həyətində tam çəkib tanış edin. Burayı bizim həyətidir. Həyətində rahatlıqla maşın saxlamaq olar. Kombisi çəkilib. Bütün mitika qoyulub. Çotaqlı ve kürsülüdür. Daxil olduğunda evə, evlə tanış edin sizə. Daxil olduq evə. Burası evimizin dəhlizidir. Dəhlizdən sağda belə bir mətbəx yığılıb. Kombi radiatorlar da qoyulub, hal-hazırda işləyir vəziyyətdədir. Burada dəhlizdən sağda hamam, tuvalet, aksesuarlar quraşdırılır. Gözəl evdir. Qiymətdə münasib. 3 otaqlı, tam təmirli. 38 min manat. Real alıcılara indirim olunacaq. Otaqların birinə tanış edim sizi. Bu yataq otaqlarından biridir. Gördüyünüz kimi işıqlıdır. Tam təmirli. Qazı suyu işığı çəkilir. Yaşayışa tam hazır vəziyyətdədir. Hal-hazırda yaşayış da var. Burada yerləşir evimizin ikinci otağı. Gözəl evdir, səliqəli evdir. Pəncərələrin qabağını heç bir maniyə kəsmir. Üç otaqlıdır, bir daha təkrar edirəm. Qiyməti 38 min manatdır. Otaqdan sizə tanış elədim. Keçək üçüncü otaqdan tanış edim. Evimizin üçüncü otağıdır. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər. Sağ olun, sağlıqla qalın.